İmam Zamanın Şeyh Müfid'e yazdığı məktub. Bu məktubu hər gün ən azı bir dəfə dinləməyiniz məsləhət görülür. Bismillahirrahmanirrahim. Allahın salamı olsun sənə. Ey bizim dostluğumuzda ixlas zivəri ilə bəzənmiş, bizə iman və etiqadda xüsusi üstünlüyə malik olan şəxs. Biz Allaha sənin varlıq nemətinin şükrünü edirik. Haqq yoluna yardım etməkdə və bizim sözlərimizi deməkdə sadiqcəsinə göstərdiyiniz səylərə görə Allah bu iftixarı sizə vermişdir. Bizə də sizinlə yazışmaq icazəsi vermişdir. Sizin vəzifəniz bizim əmr və göstərişlərimizi dostlarımıza çatdırmaqdır. Allah itaətinin izzət və uğurunu onlara mərhəmət etmişdir. Allah Təalanın yardımı ilə Allah dinindən üz çevirmiş düşmənlərimiz qarşısında xatırlatma vasitəsi ilə müqavimət göstər və Allahın istəyi ilə səndən qəbul edənlərə bizim göstərişlərimizi elan et. Çünki biz, böyük Allahın əmri ilə dünya hakimiyyəti zalımların əlində olana dək uzaq və gizli nöqtədə olacağıq. Lakin biz bütün məsələlərdən və başınıza gələn hadisələrdən kamil formada xəbərdarıq. Sizə üz gətirən hadisələrin heç biri bizdən gizli deyil. Allahın salih bəndələrinin günah və xətalardan uzaq durmalarından, sizin əksəriyyətinizinsə bu şeylərə düçar olduğunuzdan da xəbərdarıq. Əhdi pozmaqdan, əhdə vəfa etməməkdən xəbərdarıq. Sanki onların öz büdrəmələrindən xəbərləri yoxdur. Bütün bu günahlara baxmayaraq, biz sizin işinizi kənara qoymamış, sizi unutmamışıq. Əgər bizim sizə olan diqqətimiz olmasaydı, həyat müsibətləri sizi əhatə edər və düşmənlər sizi məhv edərdilər. Ona görə də Allahdan qorxun və təqvaya riayət edin. Biz risalət nəslinə yardım edin. Qarşıdan gələn fitnələr qarşısında müqavimət göstərin. Təbii ki, bütün bunlar bizim hərəkət və qiyamımızın nişanələrindəndir. Təqiyyəni əldən verməyin. Cahiliyyətin Bəni Üməyyə rəhbərliyi ilə alovlandırdığı atəşindən çəkinin. Mən Allahın vəlisi olaraq haqq yolunun yolçularına səadəti zəmanət edirəm. Bu ilin Cəmadiyyül-Əvvəl ayında bir hadisə baş verəcək. O hadisədən ibrət alın. Səmada tamamilə açıq aydın olan bir nişanə görünəcək və yer üzündə də onunla eyni olan bir hadisə baş verəcək. Yer üzünün şərqində hüzn, kədər və qorxuya səbəb olan bir hadisə baş verəcəkdir. Sonra İslama yad olan İslam ümmətinin bir qrupu İraqa hakim kəsiləcək və onların çirkin əməlləri nəticəsində insanların yaşayış və dolanışığı çətinliyə düşəcək. Həmin zaman dövrün tağutunun həlak olması ilə təqvalı bəndələr sevinəcəklər və Allah evi olan həccin yolu öz əhlinə açılacaq. Həc əməli rahatlıqla həyata keçəcək və insanların işi onların istəyinə uyğun olaraq nizamlanacaqdır. Elə isə çalışın əməlləriniz sizi bizə yaxınlaşdırsın və bizim narazıçılığımıza səbəb olan günahlardan qorxub çəkinin. Bizim qiyamımız Allahın izni ilə anidən olacaq və o zaman artıq tövbə etmək fayda verməyəcək. Bizim göstərişlərimizə əməl etməməyiniz tövbə etmədən dünyadan getməyinizə səbəb olacaq və artıq peşmançılığın faydası olmayacaq. Allah öz qeyb ilhamları ilə sizi hidayət və sonsuz rəhməti çərçivəsində öz yardımını sizə qismət etsin. Biharul Ənvar kitabı, cild 53, səhifə 175.